Salam. Bu videoda sizə bütün baxım məhsullarından danışmaq istəyirəm. İllərdir ki, istifadə etdiklərim və yeniləri də var. Hər zaman çalışmışam, az amma lazım əşyalarım və baxım məhsullarım olsun və mənə bu işdə ən çox, təbii ki, keyfiyyət vacibdir. İstifadə etdiyim bütün məhsullar bu çantanın içindədir. Belə halda mənə istifadə etmək daha rahatdır. Həm hamısı birlikdədir, həm də az yer tutur. Gündə istifadə etdiyim darağım artıq 3 il olacaq ki, mənimlədir. Bu isə kiçik ölçülü darağımdır. Bundan bəzən gündəlik istifadə edirəm, amma daha çox çantamda olur. Saç serumu. Bu saç serumunu ilk dəfə də istifadə etdim, amma buna baxmayaraq çox sevdim. Artıq yarısını istifadə etmişəm. Saç olaraq bitdikdə yenisini ya da onu əvəz edəcək bir saç serumu alaram ya yox, əmin deyiləm. Bu günəş kremini çox sevirəm. Artıq ikinci dəfədir ki, alıram. Bu da günəş kremidir, çubuq şəklindədir və bunu mən günəş kremini yeniləyəndə istifadə edirəm və daha çox əllərimi. Bu günəş kremini yeni almama baxmayaraq isə hələlik ki, razı qalmışam. İlk göstərdiyim günəş kremini yalnız üz və boyun nahiyəmi istifadə edirəm. Hər zaman digər firmanın göz ətrafı kremini istifadə etsəm də, bu dəfə bu məhsulu çox təriflədilər. Mən də alıb yoxlamaq istədim. Açığı da peşman deyiləm. Bu serumu da üzümə istifadə edirəm. Artıq 6-7 ay olmasına baxmayaraq, hələ də bitməyib. Bu serumu da gündə 2 dəfə səhər və axşam istifadə edirəm. Dodaq balzamını daha çox qış aylarında istifadə edirəm. Hal-hazırda yalnız həftədə bir dəfə. Bitdikdə yenisini və əvəz edicisini almayacağım. Çünki onu əvəz edən möhtəşəm bir məhsulum var. Onu da sizinlə paylaşacağım. Bu üz kremini serum ilə birlikdə almışdım. Və eyni zamanda da istifadə etməyə başlamışdım. Və gördüyünüz kimi çox-çox az istifadə olunub. Çünki çox az miqdarda götürüldükdə belə kifayət edir. Həftədə cəmi bir dəfə üz və boyun nahiyəsi üçün istifadə etdiyim tək maska bu serumdur. Ən sevdiyim məhsul. Dodaq balzamını əvəz etmək üçün bəhs etdiyim həmin bu məhsul. Bərk olmasına baxmayın. Üz, dodaq və göz ətrafına çəkən kimi dərhal yumuşalır və nəmləndirir. Ən əsası da dəstəmazdan sonra gündəlik istifadə edirəm. Bu əl kremi seriyasını çox sevirəm. Hər zaman fərqli qoxularını alıram. Hər birindən razı qalmışam. Və az olmasına baxmayaraq uzun müddət istifadə etmək olur. Bitmədən yeniləyirəm. Lanarin kremini yəqin ki, bilməyin yoxdur. Ən çox da qış aylarında istifadə edirəm əllərimə. Stylarda nadir hallarda istifadə edirəm. Palmers firmasını çox sevirəm və artıq 11, hətta 12 il olacaq ki, fərqli çeşitlərini istifadə etmişəm. Bu qaş üçün sarımsaq yağıdır. Aptekdən almışam, sadəcə öz qabından istifadəsi çox narahatdır deyə öz sarım qabımı əlavə etmişəm. Gündəlik yalnız axşamlar istifadə edirəm. Hər gün istifadə etsəm desəm yalan olar, amma çalışıram, disiplinli şəkildə istifadə edim, çünki xeyrini görürüm. Diş sapı, diş fırçası və diş pastası. Diş sapını həmçinin də çantama qoyuram. Əslində, hər zaman digər firmanın diş pastasını istifadə edirdim. Sadəcə olaraq, marketə daxil olduqda mənə lazım olan, hər zaman istifadə etdiyim diş pastası olmadığından bunu aldım. Növbət dəfə artıq yenidən öz diş pastama qayıdacağım. Evline-in bu zərli kremini artıq ikinci dəfədir ki, alıram. Bir il, bəlkə də bir ildən də çox istifadə olundu. Rastınıza çıxsa mütləq alın. Zərli deməyəmə baxmayın. Zəri çox incə və gözə batmayandır. Qoxusunu da çox sevirəm. Qutikala üçün yağ həftədə 2-3 dəfə istifadə edirəm. Və həmçində manikür və pedikürdən sonra. Burada isə manikür və pedikür üçün istifadə etdiyim alətlərdir. Mənə məhz bu alətlər rahatdır, çünki digərləri əlimi çox yaralayır. Nə özüm istifadə edə bilirəm, nə də getdiyim salonda manikür ustaları. Cəmi bir ədəd rəngli lakım var və sonuncu dəfə, səhv etmirəmsə, bir il əvvəl istifadə etmişəm.
Böyük ihtimal artıq kiməsə verəcəm bu lakı. Çünki heç istifadə etmirəm. Və Evaline'in bu sevdiyim müalicə lakı gündəlik istifadə etmirəm. Bitdikcə mütləq yeniləyirəm. Çünki illərdir istifadə edib razı qaldığım tək lakdır. Böyük pilkan gördüyünüz kimi artıq sıradan çıxmaq üzrədir. Amma yenə də çox sevirəm. İstifadəsi çox rahatdır, çox itidir. Və çanta içində çanta. Bu çantanın içində kiçik pilkam. Bu da həmçinin illərdir, mənimlədir. Və çantam da olur çox zaman. Bu da həmçinin pilkadır. Və bu da hər zaman çantamda olur. Dırnaqları parlaq etmək üçündür. Və kremlərim üçün istifadə etdiyim qaşıq, hal-hazırda heç bir kremimi istifadə etmirəm deyə bura qoymuşum. Bu çantamda həmçinin qayçı, qaş üçün fırça, qaş üçün istifadə etdiyim alət və dırnaq tutam. Bu arada bunu mənə mama almışdı Sefiya, mürəmsə Türkiyədən. Və artıq 15-16 il olar ki, mənimlədir. Heç zaman digərini almamışam. Hər zaman bundan istifadə etmişəm. Yəni, ağlıma belə gəlmir başqasını almaq. Çünki çox rahatdır. Həm də öyrəşmişəm. Əlavə olaraq isə Evaline Scrub Maska. Gündəlik istifadə edirəm və artıq 3-cü dəfədir ki, alıram. Bitmək üzrədir. Yenidən alacam. Pantene Balsam. Pantene Şampun. Son 3 ildir ki, bu ikilini istifadə edirəm və təbii ki, duş geli və scrub. Vloglarımı izləyənlər bilirdi ki, hər zaman, hər səhər üzümü buz ilə yuyurdum. Artıq bu məhsulun daha rahat qablaşdırması var və son 4 ildir ki, mənimlədir. Hər səhər üzü buz ilə yumanın faydalarından danışmayım, çünki hər biriniz bilirsiniz, hər birinizə məsləhət bilirəm. Ümid edirəm ki, bir neçə aya sizə bu videonun yenilənmiş versiyasını çəkərəm və ümid edirəm ki, bu videonu bəyəndiniz və sizə bir az da olsa faydam dəydi. Mən az amma öz dərimə uyğun məhsullar istifadə etməyin tərəfdarıyam və bununla da lazım nəticəni əldə etmiş olduğumu sizinlə paylaşmaq istədim. Bu tipli videolarımın təbii ki, davamı gələcək.